Nəcisə sanım dostlar, mən Abdullah Məhəmmədov bu gün dostlar sizlərlə birlikdə. Bu gün dostlar sizlərlə birlikdə bir çəkiliş haqqında danışacağam. Bu səfər çəkiliş doğrusudur. Birinci ona 50 abunə, doğrudan deyirəm 50 abunə. Bunu necə edəcəyəm? 50 abunə. Birinci ona 50 abunə. Kanalımdakı yorumlarını yazacağım ki, kanalımdakı insanlar bu birinci olana abunə olsun. İkinci olana dostlar 20 abunə. Yine eyni şəkildə deyəcəyəm ki, 20 dana buna abunə olsun. Üçüncü olanı isə əslində üçüncü olanı daha bir qəşəng bir şey verəcəm. Minecraft Pocket Edition Premium kart verəcəm. Məndə 3 dənə premium kart var. Bunun ikisi məndə qalacaq. Birini daha doğrusu fərdə verəcəm. Birini isə özüm işlədəcəm. Biri də lazımsız olduğu üçün verəcəm üçüncü olan şəxsə. Bunu da onun Facebook hesabından göndərəcəm. Premium kartın kodunu göndərəcəm. Bunu necə edir? Dostlar, aşağıya birdən 10-a qədər rəqəm yazacaqsınız. Yazılan rəqəmi yazmayın, baxın. Birdən 10-a qədər. Google-dakı təzə spinner özəlliyi ilə oradan birdən 10-asan, birinci hansı gəlsə, məsələn, birinci elmi məsələn yazıb, bir şeyin yazıb, əgər orada bir gəlsə, birinci gələn bir olsa, elmin qazanacaq və elminə 50 abunə gələcək. Yəni bələnçi olacaq. Spinner özəlliyi ilə eləyəcəm Google Play-in. Aşağıya birdən 10-a qədər rəqəmlər yazın dostlar. Birdən 10-a qədər yadınızda qalsın. Birdən 10-a qədər rəqəmlər yazın. Amma yazılmış rəqəmləri yazmayın. Şansınız sizdə olacaq inşallah. Mobizənlə də seçəcəyəm ki, şey olsun. İnanın ki, doğrudan uddus, yəni yalanı deməyim. Nəysə, bugün bu qədər, özünüzə yaxşı baxın.